Problem odur ki, bizim örüş yerimiz kənd icra nümayəndəsi tərəfindən tutulub, zəbt elənibdir. Yəni tut ağacı, tut bağı deyilən, dediyi kimi ki, bura tut bağıdır, amma tut bağı yoxdur burada. Yəni tut ağacını gətirib əhməyib, töküb ora, bura. Yəni burada boş sahə saxlayıb, özü üçün, yəni yonca sahəsi, təsərrüfat yaradıb, yonca sahədən taxıl vurur, yonca vurur, yəni özü üçün. Çalır, aparır həyətinə, özü üçün istifadə edir. 350 təsərrüfat mal otarma yer tapmır. 8000-də xarcım çıxıb, özüm. Əhali mal çıxartmağa yer tapmır. Nə deyirlər, bu müraciət eləmişsə sağ olasın. Müraciət eləyirik, deyək ki, kimə deyirsən deyək. Kənd təsərrüfatı üçün heyvan ayırır ki, yəni təsərrüfatda yəni genişləşsinlər, yəni müayinələşsinlər, onu əldə eləyəsi, nəsə eləsinlər ki, öz ailələrini saxlaya bilsinlər. Bu günlərim o heyvanları dövlət bu vətəndaşlara verirsə, bu vətəndaşlar bu heyvanları harada saxlayır? Harada saxlamalıdır? Nümayəndə bu boyda örüş yerini tutub. Özü üçün istifadə edirsə, biz nə qayıraq, biz aləmizi nəyinə saxlayıq? Bu tut bağı elə bir ki, adlanan yerdir ki, elə adlandırıb ki, tut bağı salmışam. Bahçıya belə məlumat verilibdir, amma bahçıyan buradan xəbər yoxdur ki, bu insan bu tut ağaçlarını alır, aparır, tökür, kola, kosa bunu əhmir. Özü üçün, yəni burada istifadə eləməkdən ötürü, özü üçün yonca vurmaqdan ötürü, taxıl vurmaqdan ötürü, yəni əldə eləmək üçün, özü üçün ona görə də saxlayır. Başçını da alladır. Tələblərimiz odur ki, bizim bu torpağımız, bu örüş yerimiz boşaldırsın icra nümayəndəsi tərəfdən, hər kəs tutubsa, boşaldırsın, verilsin əvvəlki kimi cəmaatın örüş yeri heyvanımızı saxlayıb, çörəyimizi, uşaq balamızı saxlayıb, başımızı saxlayan da. Bizim tələbimiz odur ki, bizim torpağımız boşaldırsın. Bir dənə bura örüş yerimiz boşaldırsın. Bələdiyyə demişik. Ondan sonra yekun iclasında, ilin yekun iclasında durub demişik, deyib, başçı dedi, məlumatım var, hə, baxacam, amma heç bir nəticəsi olmadı. Nə qədər adama ziyan deyib, bax, belə? 350 təsərrüfatdır, bax, mal çıxartmağa yerimiz yoxdur. Yolun qırağıdır, çıxardırıq o tərəfə yolun qırağına maşın vurur, bəri çıxardırıq, heç maşın vurdu. 29 noyabr günü. Pulun da alınmadı heyvanın. Həftən ərzində ərzə yazılıb, kollektiv ərzə yazılıb, göndərilib, Kənd Təsərrüfat Nazirliyinə göndərilib, icra qurumlarına göndərilib, bir də prezident aparatına göndərilib. Hələ onda bir nəticəsi yoxdur. Bax, mənim iki evladım var. Biri hal-hazırda əskərlikdədir, biri əskərlikdən təzə gəlib. Heç bir yerdə işləməyə heç yer. Mənim 5 baş ailəm 37 sot pay torpağım var, əmlak payı. Mən ondan heç cürə dolana bilmirəm, vallah dolana bilmirəm. Burada çıxmağa mənim malımı burada görən kimi icra nümayəndəsi aparır. Hara aparır bilmirəm. Deyir, səni cərməliyəcəm, sənin malı alıb verəcəm dövlətə. Nə bilim, belə də ofşim, xox, necə demək, çox hədələyir bizi, çox, nə bilim, nə tərdiyimi mən sizə. Dolanışıq yerimiz vapşı yoxdur, Allaha and olsun yoxdur. Biz bura 4 ildir biz bura hərrənə bilmirik. Heç ara. Bax, bir dəfə əvvəl buranı zəft eləyəndə bizim qəbristanlığın içərisindən yol saldılar. Kənd qəbristanlığın içərisindən yol saldılar. Sonradan oradan yol açdılar. Mən cavab verim də nə tər eləyəcək? İcraya deyirsiniz, İcraya. İcra nümayəndəsinə mən dedim ki, bax, deyirəm ki, bax, harada güdüm. Bizim mal orada neçə illərdir burada otlayıb. Yanı da açıqdır. Bıraxıram ora, gedirəm evə keçir bura. Çağırır mənə deyir ki, malı qoyma ora. Bəs yaxşı, mən nə tər eləyim, neyəyim mən, malımı hara qoyum? Yaxşı, harada güdüm, harada həyət yanım yox, bir torpağım yox. Bura da fakt örüş yeridir. Bura 50 il, 100 il bundan qabaq örüş yeri olub. Yardımla əlaqədar, yardımlar gəldi bu virusun əlaqədar, xəstəliyin əlaqədar. Allaha and olsun, onu əsas adamlara heç biri çatmadı. Kimlərə verildi, o bilinmədi. Heç kəsə ondan bir o xəstəsinə, mən anamın 71 yaşı var. Amma prezident bar-bar bağırır orada ki, bəs yaşlılara köməliyim, beləliyim. Yaxı, bu kimlərə verildi? Yaxşı, kimlərə verildi? Cavan ailələrə verildi. Hamısı, mənim qardaşım birinci qrup Qarabağ əllidir. Kim gəlib ondan maraqlanıb ki, nə ilə dolanırsan, nə qarırsan, haradasan? Amma o yardımlar hara verildi, heç o məlumat olmadı ki, bu hara verildi. Maşınlarla yardımlar gəlirdi. Necə oldu onlar, hara getdi? Fakt, mənim də adımı yazmışlar. Amma burada bir də görsən, 50 dənə texnika işlədir burada. Getdim icra hakimiyyətində dedilər ki, baxarıq. Məlumatımız var, sənin adın var, verəcəyik. Məşğulluğa getdim, bağlıdır, 3 ayda. Hər ay gedirəm, deyir ki, işləmirik. Yaxşı, məşğulluq işləmir. Sosial suvarta idarəsində getdim orada, pensiya fondunda, dedim qədəş, mən... Yaxşı, mənə sosial pedad verin də, yardım verin. Deyə, heç ərdə işləmirsən, gələsən 6 ay
pul köçürdəsən? Dedim, hardan köçürdüm? Pulum var içsə bura niyə gəlmişdim? Biri gəlib burada yanın kanallayıb atdırıb, darbaza qoyur, nə bilim nə eləyir ki, buram bizim, yəni ki, tut bağdır. Xeyr, burada tut bağdır, tut ağacı da yoxdur, tut bağdır ola bilməz. Ona görə ki, bu bizim xəlitədə də, bu dövlət xəlitəsində bu bizim örüş yerimizdir. Nə sənətləri var sizdə? Bəli, örüş yerin sənəti var, xəlitəsi var buranın, kartası var. Qaldı ki, indi orada boş torpağı irad tuturlar. O da növbəti illərdə ilbəil bizə gəl bağları artması barədə tapşırıq verilir. Və bir də ki, nəzərdə tutulur ki, indi keçən ay bizə qarğıdalı əkinin üçün torpaqları, bu gər əkini üçün yəni nəzərdə tutulur.